Birinci vice prezident vəzifəsinə gəlmək istəyirəm. Azərbaycanda hal-hazırda buna ehtiyac var mı? Və yaxud da ehtiyac varsa, hazırda Mehriban Əliyeva bu işi öhdəsindən gəlir mi? Ümumiyyətlə, nə işə baxır? Şəxsən mən nə qədər izləyirəm, bu vice prezidentin hansı işi gördüyündən xəbər ala bilmirəm ki, nə iş Heç bir görür? fəaliyyəti yoxdur. Heç bir. Necə ki deputat kimi heç bir fəaliyyəti yoxdur. Sadəcə olaraq arada bir güya ki ən humanist insan odur, bizi onun halına gəlirmiş ki, amnistiya aktı qəbul edilsin və bu təkliflə parlamentə müzakirə təklif olunsun. Ondaca gəlib o səs vermə anında oturubdur. Bu adam heç deputat kimi fəaliyyət göstərməyibdi. İndi də birinci vice prezident kimi ancaq fəaliyyəti ondan ibarətdir ki, məsələn 20 yanvarda Twitterdə nəsə yazır, onda qəzetlər, hökumət saytları paylaşırlar, yeni ildə bir təbrik yazır. Belə əlamətlər günlərdə təbrik və ya başsağlığı yazmaqla məşğuldur. Və ya prezidentlə səfərlərdə iştirak edir, telefon tutur. O indi video operator rolunda orada birinci vice prezident kimi getmir. O məsələn səfərlərdə video kamera ilə şəkil çəkir, nə bilim, video görüntülər çəkir. Hər halda yenə deyirəm, əlbəttə ki mən elə gəl hamısı artıqdır və biz bilirik bu vice prezidentlər və birinci vice prezident postu nəyə görə təsis edildi? Bu ailə hakimiyyətini daha da dayanıqlı və ekstremal şəraitdə hakimiyyətin ötürülməsi üçün nəzərdə tutulmuş bir mexanizmdir. Buna bir ehtiyac yox idi. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.